Salamlar, vaxtınız xeyir olsun. Mən Adgözəl Lakşin, insan psixologiyası metodistidir. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, bəzi psixoloji və ya psixoterapevt seanslar olur ki, onların mahiyyəti nədir, yaxud hansı ziyanları, zərərləri ortadan qaldıra bilər. Bilirsiniz ki, bu həmin terapiyalar ümumən nə bir dəfə olmur, nə bir neçə saat içərisində bitmir. Bu davamlı olaraq ən azı 2 ay, 2 ay yarım davam etməlidir. Və həmin gələn, belə deyim sizə, xəstə yaxud pasiyent bir şeyi unutmayın ki, hər gəldiyi seansda ayrı-ayrı keçid nöqtələrindən istifadə olunur. Məsələn, birində şəkil, digərində söhbət. Bu kimi seansların terapiyaları aparılır və nəticə etibarilə həmin xəstənin aldığı travmalar bu 2 ay, 2 ay yarım içərisində ortadan qaldırılır. Və ən əsası da bunun əyani yaxud bariz nümunəsi nədir? Deyək ki, sən bir şiddətə məruz qalmısan, yaxud tamam əksi, münasibət qurduğun adamla ayrılmısan, onu da bilmirsən. Bu da bir travma sayılır. Və nəticə etibarilə beyinə yaxud beyin hüceyrələrinin bəzi anlaşılan nöqtələri var ki, onlara terapevtik toklar olur, yaxud ümumən həmsöhbət olanda beynin şuuruna yeridiləcək bəzi ifadələr olur ki, hər kəs bu həyatda davamlı deyil. Və nəticə etibarilə boşuna deyilməyib ki, heç kiməsə bağlanmayın, soyuqqanlı olun, çünki axırda itirən siz olacaqsınız, soyuqqanlı olmasanız. Yaxud deyək ki, bir digər bundan əvvəl dediyimiz kimi şiddətə məruz qalmısınız. Bəzən insanlar olur ki, məsələn, intiqam hissindən qaçanlar, bu kimi şeylər. Adətən tək o deyil ki, gəldim mən sənə şillə vurdum, yaxud yumruq vurdum sənə, intiqamımı aldım. Söhbət ondan gedir. Bəzən iki kəlmə elə bir sözlər olur ki, onlar vurmaqdan da, döyməkdən də qat-qat ağır olur. Qarşı tərəflə teta-teta, deyən rus dilində, Azərbaycan dilində üz-üzə gəlirsən, iki kəlmə sözü üzünə deyəndən sonra ruhən, bədən olaraq rahatlamaq olur. Yəni bu normal olaraq, əgər o sözü deyə bilməsən, qarşı tərəfə mübahisə olsun və ya nəyəsə olsun, bir başqa bir növ konsentriptik yaxud kolliziya tipli mübahisələr olsun. Sən heç bir psixoloji seanslar sənə təsir etməyəcək. Çalışın hər zaman yerindən, məkandan asılı olmayaraq sözlərinizdən qaçmayın. Bu qədər. Seanslarımız əyani və onlayn şəkildə həyata keçirilir.